Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı Ağır Cinayətlər Məhkəməsində Sədərək Ticarət Mərkəzinin sahibi Yusif Qədimovun oğlu Orxan Qədimbəylinin evindən oğurluq etməkdə təqsirləndirilən Ruzan Cabarovanın cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Trendin məlumatına görə, hakim Səbinə Məmmədzadənin sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Prosesdə təqsirləndirilən şəxsin vəkili Günay İsmayılova vəsatət qaldıraraq, müvəkkili barəsində seçilmiş həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsini istəyib. Vəsatət təmin olunmayıb. Məhkəmə baxışı dekabrın 20-sinə təyin olunub. İttihama görə Ruzan Cabbarova Orxan Qədimbəylinin Səbail rayonu ərazisində yerləşən evində xadimə işlədiyi müddətdə mənzildən qızıl zinət əşyalarını və nağd pul vəsaitlərini oğurlayıb. Nəticədə Orxan Qədimbəyli və Fəridə Qədimovaya ümumilikdə 803 manat ziyan dəyib.